Daha kəndə gələndə əvvəlki sevinç gəlmir. Daha bu səssizlikdə əsəblərim dincəlmir. Elə bil azalıb da o çalçağır, o şadlıq. Hər küçədə, hər evdə biraz soyuqluq, yadlıq. Elə bil təbiət də duyğuları yaratmır. Umub küsən çoxalıb, axsaqqal sözü çatmır. Daha xoruz banlağı kənddə məni oyatmır. İndi lap dizə çıxıb yalan tör tökündüsü. Dost dostdan qiybət edir, qardaş qardaşdan küsür. Əvvəl qarşılayırdı bizi dostlar, tanışlar. İndi xoş gəldin deyir mənə, məzarlar, daşlar. Elə bil ki küsübdü, kür arazım çağlamır. Qumlu cüyürlərində daha naxır otlamır. Həsrətlə baxır kəndə, amma kənddən soraq yox. Evlərdə nə səs gəlir, nə də körpə ağlamır. Qardaş qardaşsız qalıb. İndi gəlin köçəndə özgə bağlayır belin, daha qayın bağlamır. Qorxuram ki, olmayan əmlər, dayılar, nağıllarda kitabda qala bibi xalalar. Soyuq keçir kəndimin nəsə toyu düyünü, təsəvvürdə verirlər indi aşı düyünü. İnsanlar kasıb idi, ancaq kölə deyildi. Vallah biz böyüyəndə bu kənd belə deyildi.